Televizora demiyorlar ki bakmıyorum. Haberleri Instagram vasıtasıyla, Facebook vasıtasıyla, Twitter vasıtasıyla böyle elde ediyorum. Yani haber sayfalarından daha çok bakıyorum. Yani televizordan elde edemiyorum. Televizor demiyorlar ki hiç bakmıyorum. Instagram üzerinden daha çok. O da haber kanallarından yani bakıyor sayfasından büyük ihtimal. Yani televizyon izlemeye. Televizyon izlemiyor yok izlemiyorum yani. Daha çok sosyal şebeke izlemiyorum. Facebook veya Instagram. Gazeteler alırım. Yerli gazeteleri, internet çok mobildi. Esas internet için yollar çok mobildi. Bütün necə deyim, haberler hamısı oradadır. En çok dostlarımla arada bir sosyal şebekelerden. Instagram'la, yalnız Instagram'a bakma. Televizora bakmağa belə deyim, vaxt olmur. Mən vabşeye bakmıram haberlere. İşləyirik ona görə televizora baxmıram demək olar ki. Dövlət kanalları, televiziya kanalları. Televizorda. Hansı sosial şəbəkələrdə? Dost tanışdan ətrafdan. Yəni izləmirəm televizor, media falan. Bəzən Facebookdan ola bilər izlədiyim xəbər portallarından. Sosial şəbəkələr nədən çəkicidir? Ona görə ki, birincisi onun xarakter itibarilə 2.0 web texnologiyasından istifadə edir. Bu nə deməkdir? Bu o deməkdir ki, yalnız qəbul edici deyil. İstənilən sosial şəbəkədə biz həm də yayıcıyıq. Deməli, biz sadəcə qəbul edib, pasiv qəbul edici olmaqdan həm də aktiv yayıcıya çevrilirik. Bu bizim üçün cəlb edicidir. Çünki bir şey xoşumuza gəlmir, orada girib yazırıq. Ona irad tuturuq, tənqid edirik. Bu iki tərəfli kommunikasiyanın olması çox cəlb edicilik yaradır. İkincisi, sosial media istər-istəməz fərqli fikirlərin daha plural şəkildə dolaşdığı bir mühitdir. Bu da cəlb edicidir. Çünki siz tək mənbədən almırsınız, çox mənbədən çox fərqli fikirlər alırsınız və fikir formalaşdırmanız daha belə deyim, asan olur. Doğru fikirlərin, daha yaxın olur fikirləriniz. Bu baxımdan məhz televiziya ilə sosial media arasında tərcih etməli olduğu zaman nədən sosial media gedirik? O mühit daha pluralistdir, o mühitdə özümüzü ifadə etmə imkanı var, sosial medianı nəzərdə tuturam. Digərində isə bunlar yoxdur. İlk növbədə peşəkar etik çərçivələr əməl eləməlidir. Bu nədir? Obyektiv olmaq, operativ olmaq, eyni zamanda balanslı olmaq. Və güncəl olayları, güncəl informasiyaları devamlı olaraq onunla işləyərək güncəlliyi təmin etmək. Yəni, günümüzdə nə varsa onu həm də interaktiv şəkildə müzakirə ortamına yaratmaq. Televiziyaların ən böyük çatmayan tərəfi odur ki, onlar, məsələn, canlı proqramlar və canlı proqramlarda da tərəfləri pluralist şəkildə təmsil etmirlər. Əgər proqramda tərəflər yoxdursa, pluralist, fərqli rəylər yoxdursa, eyni zamanda balans yoxdursa, niyə izləməliyik ki biz onları? Deməli, televiziyalar bu problemi aradan qaldırmalıdır, debatlılığı təmin etməlidir, fərqli fikirlərə meydan olmalıdır, cəmiyyətin sadəcə yaxşılar yox, həm də tənqidi aspektlərdə olan ehtiyacını və dinləmək, görmək istədiyi məsələləri önə çəkməlidir. O zaman düşünürəm ki, onlar öz auditoriyasını qazanar, geri qaytara bilər.